Ləhrvədilmiş Milli Təyüksizlik Nazirliyinin idarə rəisi Akif Çovdarov hərbi qulluqçu pensiyası almaq üçün iddia qaldırıb. Bu barədə Qafqaz İnfo məlumat yayıb. Məlumatda bildirilir ki, iddiyaya Bakı inzibati məhkəməsində baxılıb. Akif Çovdarov 47 il iş stajının olduğunu, o cümlədən 11 il Milli Təhlükəsizlik Nazirliyində idarə rəisi işlədiyini bildirib. O həmçinin 2012-ci ildən həbs olunduğu günə qədər general-mayor rütbəsi ilə xidmət etdiyini məhkəmənin diqqətinə çatdırıb. Məhkəmə iddianı təmin etməyib. Məlum olub ki, məhkəmənin təqdimatına əsasən Azərbaycan prezidentinin sərəncamı ilə 2020-ci ildə Akif Çovdarov general rütbəsindən və digər orden və medallardan məhrum edilib. Sözgedən sərəncam əsasən Akif Çovdarov general rütbə sindən birbaşa əskər rütbəsinə endirilib. Məhkəmə qərarında göstərilib ki, ittihadçı Akif Çoldarov general-mayor ali hərbi rütbəsindən məhrum edilərək əskər rütbəsinə endirildiyindən qanunvericiliyin tələblərinə görə onun Hərbi qulluqçu kimi pensiya almaq hüququ yoxdur. Akif Çovdarov qərardadla razılaşmayaraq apellyasiya şikayəti verib. Bu günlərdə Bakı Apellyasiya Məhkəməsi şikayəti əsassız sayaraq rədd edib. Xatırladaq ki, Akif Çovdarov 2017-ci ildə Bakı Hərbi Məhkəməsinin hökmü ilə 12 il azadlıqdan məhrum edilib. 2020-ci ildə imzalanmış əfsərəncami ilə Azadlığa buraxılıb. 2022-ci ilin dekabr ayında Bakı Apellyasiya Məhkəməsi Akif Çovdarovun yaxınlarına məxsus 30 milyonluq əmlakin müsadirədən azad olunaraq sahiblərinə qaytarılması barədə qərar qəbul edib. Bir müddət əvvəl isə Ali Məhkəmə sözgədən qərarı ləğv edib.